Salam uşaqlar, Namazov səhifə 207-dəki tapşırıqlara baxaq. Birinci tapşırıqda verilən ədədlərin faizini tapın. Birinci misala baxaq uşaqlar. Bizə verir ki, 350-nin 25 faizini tap. Biz də bilirik ki, ədədə görə faizi tapanda ədədi faiz göstərən ədədə vurub 100-ə bölürük. Əgər ixtisar eləməyə usandısa, ixtisar da eləyirik uşaqlar. 25 ilə 100 ixtisar gedir, 25-ə bölünür, burada qalır 1, burada qalır 4. 350-ni də 4-ə bölsə uşaqlar, 80, 8 dəfə düşər 32, 7, 87 tam onda 5 eləyir. İkincisinə baxaq uşaqlar, 240-ı vurarıq 36-ya, bölərik neçəyə? 100-ə. Bu da bərabərdir uşaqlar, sıfırları ixtisar eləyərik, düzdür. 240-ı da 36-ya vursaq. Yəni 24-ü də 36-ya vursaq eləyər 864. Ona da bölsək neçə eləyəcə uşaqlar? 86 tam 10-da 4. Üçüncüsü 550-ni vurarıq 72-yə, bölərik neçəyə? 100-ə. Bu da bərabərdir uşaqlar. 55-i vurarıq 72-yə, çünki sıfırlar ixtisar gedir. Bu da eləyəcək 3960. Burada da 10 qalmışdı uşaqlar. Yenə sıfırlar ixtisar edəcək. Cavabımız neçə olacaq? 396. Axırıncısına baxaq. 800-ü vur 26-ya, böl 100-ə. Bu da bərabərdir uşaqlar. Yenə 26-nı vuracaq 8-ə. Çünki sıfırlarımız ixtisar edir. 26-nı da 8-ə vursaq cavab eləyəcək. 208. İkinci tapşırığa keçək. Aha. 173 desimetr kvadrat, 2013 desimetr kvadrat, 1911 desimetr kvadrat arın hansı hissəsini təşkil edir? Uşaqlar, biz bilirik ki, kvadrat sahə vahidlərimiz kvadrat kilometr, hektar, ar, kvadrat metr, kvadrat desimetr, sonra kvadrat santimetr, bir də kvadrat millimetrdir, düzdür. Və hər birinin arası neçədir uşaqlar? Yəni, bir-birindən 100 dəfə kiçikdir, düzdür. İndi mənə deyir ki, desimetr kvadratdan ara keç. Burada 100-dür, burada 100-dür. Yəni, ardan desimetr kvadratı keçsəm 10.000 eləyir də, düzdür uşaqlar. Onu da mənə deyir, arın, 173 desimetr kvadrat, arın hansı hissəsidir? Yəni, bura ar yazmalıyam, burada desimetr kvadrat, düzdür. Deməli, arımız nə qədər oldu? 10.000. Desimetr kvadratımıza neçə verib? 173. Deməli, 10.000-də olacaq 173. Digərlərdə uşaqlar, 10.000-də 2013, 10.000-də 1910, 1 kimi götürəcəyik. 3-ə baxaq. Ədədin 20%-i 15-ə bərabərdirsə, ədədin 40%-i nəyə bərabərdir, hansı ədədə bərabərdir? Uşaqlar, bu tipli misalların ən asan yolu tənasübdür. Necə? Mənə bilir ki, 20% neçəyə bərabərdir uşaqlar? 15-ə. Onda məndən 40% istəyir. Yazıram, 40% neçəyə bərabərdir? X bərabər tənasübdə də bilirik uşaqlar. Kənar hədlərin hasili, orta hədlərin hasili nə bərabərdir? Kənar hədlərin hasili bir-birlərinə bərabərdir. Yəni, biz 40-ı vuracaq 15-ə, bölədik neçəyə? 20-yə. Bu da bərabərdir. Sıfırlar yenə həmşək kimi silinir. 4-dən də 2 ixtisar gedir, burada qalır 2. 2-ni də 15-ə vursaq neçə eləyəcək? 30. İkincisinə baxaq. 24-ün 24% 36-ya bərabərdir. 24% 36-dırsa, bunun 96% hansı ədədə bərabərdir? Yenə tənasübümüzü qursaq uşaqlar, 96-nı 36-ya vurmalıyıq. Bölməliyik neçəyə? 24-ə. Buradan da 96-nı vursaq 36-ya. Bir dəqiqə. Eləyəcək 3456. Bunu da 24-ə bölsək uşaqlar, cavabımız eləyəcək 144. Cavabımız olacaq 144. Keçək 4-ə.
hissəsi 75 olan ədədin 80%-ni tapın. Gəlin birinci uşaqlar bunu iki hissəyə bölək. 4-də 3 hissəsi 75 olan ədədi tapaq. Biz bilirik ki, hissəyə görə ədəddir. Onda da ədədi surətə bölüb məxrəcə vururuq. 75-i 3-ə bölsək uşaqlar eləyər 25. Onu da vursaq 4-ə neçə eləyəcək? 100. Düzdür. Biz deməli 4-də 3 hissəsi 75 olan ədədi neçə tapdıq? 100. Onda 100-ün 80%-ni necə taparam uşaqlar? 100-ü elə 82-yə vurub 100-ə bölsək bizdə neçə eləyəcək? 82. Yəni ədədin 100% özünə bərabərdir. Yəni 100-ün 82% deyilə 82 eləyəcək. Yüzlər ixtisar gedir. İkincisinə baxaq. On altıda 5 hissəsi 40 olan ədəd. Yenə bura qədər işləyək. Yəni 40-ı bölməliyəm 5-ə, vurmalıyam neçəyə? 16-ya. 40-ı 5-ə bölsək uşaqlar eləyər 8. 8-i də 16-ya vursaq 8 4-də eləyər neçə? 128. İndi uşaqlar bizdən neçə faizini istəyir bir dəqiqə? Hə 36%-ni. Onda 128-i də vuracaq 36-ya. Böləcəyik neçəyə? 100-ə. Bu da bərabərdir. 128-i vursaq 36-ya eləyəcək 4608. Bunu da 100-ə bölsək. Neçə eləyəcək uşaqlar? 46 tam 100%-8. Cavabımız olacaq 46 tam 100%-8. Davam eləyək. 5-ci tapşırığa baxaq. Ədədin 80%, birinci ədəd 80-ə yazıram burada. Birinci ədəd 80. İkinci ədəd birincinin 45%-i. Birinci neçədir? 80. 80-nin tez ikinci ədədi deyirsə 45%-ni tapaq. Bölə 100-ə. Uşaqlar, yenə sıfırlar ixtisar gedəcək. 45-i vuracaq 80-ə. Bu eləyər 300. Ya 45-i 8-ə vuraq da sıfırları ixtisar eləyir. Eləyər 360. Bunu da ona bölsək. Neçə eləyəcək? 36. Üçüncü ədədə baxaq. Üçüncü ədəd isə birinci ədədlə ikincinin fərqinin. Birinci ədədlə ikincinin. Bu 1,80-dir. 2,36. Fərqini. Tapaq neçə eləyəcək uşaqlar? 4. Eləyəcək 44. Fərqinin 66%-nə bərabərdir. Onda 44-ü də vuracaq. 66-ya. Böləcəyik neçəyə? 100-ə. Uşaqlar, 44-ü vursaq 66-ya eləyəcək 2904. Bunu da 100-ə bölsək. Neçə eləyəcək? 29 tam 100%-4. Axırda bizdən nə istəyir? Bu ədədlərin cəmini tap. Yəni, 80 plus 36 plus 29 tam 100%-4. Bu da eləyəcək uşaqlar. 29 tam 100%-4-ün üzərinə gəlsək 80, üzərinə də gəlsək 36. Deməli, cavabımız eləyəcək uşaqlar 145 tam 100%-4. Düzgün cavabımız olacaq 145 tam 100%-4. Davam eləyək uşaqlar. Aha. Birinci ədəd 90 yazaq. Birinci ədəd 90. İkinci ədəd birincinin 80%-i qədər. İkinci. Birincinin 80%-i. Yəni 90-ın 80%-i. 90-ı vuracaq 80-ə. Böləcəyik neçəyə? 100-ə. Sıfırları silsək neçə alacaq? 72. Sonra üçüncü ədədə baxaq. Üçüncü ədəd isə birinci və ikinci ədədin cəminin, yəni 90-la tez 72-ni toplayıram, eləyir 162, 50%-dir. Biz demişik uşaqlar, 50% nə deməkdir? Yarısı, yəni 2-yə bölmək. 50%-ni tapmaqdansa 2-yə bölmək daha asandır. 2-yə bölsək neçə eləyir? Deməli, 81. Üçüncü ədədimi də tapdım uşaqlar, elədi 81, düzdür. İndi bizdən nə istəyir? Yenə
Bu ədədlərin uşaqları indi ədədi ortasını istəyir. Biz ədədi ortasını necə tapırıq? Yazaq bura. Ədədi orta. Çünki biz nə ədədi ortasını istəyirik? 90-ın üzərinə gələcək 72, üzərinə gələcək 81. Böləcək neçəyə? 3-ə. 90-ın üzərinə gəlsək 72, onun da üzərinə gəlsək 81. Eləyər uşaqlar 243. Onu da 3-ə bölsək neçə eləyəcək? 81. Düzgün cavabımız olacaq uşaqlar. 81. Digərinə baxaq. Getdi. 3 ardıcıl natural ədədin. Uşaqlar, ardıcıl natural ədədimiz necə yazılır? Biz bilirik ki, ardıcıl ədədlərimiz bir-bir artır. X, X, X. Plus 1, plus 2. Bu mənim 3 ardıcıl natural ədədim. Ədədi ortasının... Uşaqlar, bax, buranı saxlayaq ədədi ortasını. Ədədi ortasının, çünki ədədi ortasının necə olduğunu bilmirəm, axa. 60%-i 112,4-ə bərabərdir. Deməli, indi biz tənasibimizi quraq. Birinci ədədi ortanın neçə olduğunu tapaq. 60%-i 122,4-ə bərabərdir uşaqlar. Bunun 100%-i neçəyə bərabərdir? X-i tapmaq üçün uşaqlar 122,4-ü vurmalıyıq 100-ə, bölməliyik 60-a. Düzdür. Cavabımız eləyəcək buradan X-i tapanda. Cavabımız eləyəcək 204. Deməli, mənim ədədi ortam, ədədi ortanı necə tapdım uşaqlar mən? 204. Mənim ədədi ortam 204-dür. Cəm yerinə nə yazmalıyım? Uşaqlar, yadınızda saxlayın. Nə zaman ədədi orta verildi? Cəm yerinə ədədi ortanı vururam. Neçə ədədim var? 3 ədədlərin sayını eləyəcək 612. Bir daha deyirəm, nə zaman ədədi orta verildi? Cəm yerinə ədədi ortanı rəqəmlərin sayına vurub yazırıq. 2 ədədisə 2-yə vurmalıyıq, 3 ədədisə 3-ə, 4 ədədisə 4-ə. Çünki bu ədədi ortanı tapmaq üçün ədədlərin cəmini biz 3-ə bölmüşük. İndi uşaqlar, tənliyimizə keçək. 3 x plus 3. 3 dənə x-im var. 3 x-i yazdım, 1 ilə də 2. 3 bərabərdir 612. Tərs əməlli həll eləsə uşaqlar, 612-dən çıxsam 3-ünü neçə eləyəcək? 609, onu da bölsəm 3-ə, eləyəcək 203, düzdür. Deməli, ədədlərimiz neçə oldu uşaqlar? 203, 204, bir də 205, düzdür. Ədədlərimiz 203, 204, 205. Əgər uşaqlar belə tənlik qurmaqda, yəni tam isə modelini yazmaqda çətinliyiniz varsa, mən kanalda izah eləmişəm. Səhifəyə baxaraq bu mövzuların izahına baxa bilərsiniz. Keçək digərinə. Keçirik 8-ə. 3 ardıcıl natural ədədin ədədi ortasının 90%-dən. Yenə birinci hissəsi gedir uşaqlar. 3 ardıcıl natural ədəd. Bura qədər yazıq. 1, 2, 3. 2, 2, 2. Plus 1, plus 2. Bu ardıcıl ədəd. Ədədi ortasının 90%-dən 1,8 çıxsaq 9 alınır. Bu tipli məsələlərdə uşaqlar tərs əməllə işləyirik. Hansısa ədəddən 1,8 çıxsam 9 alınar? Düzdür. Deməli, mənim birinci işim 9-un üstünə 1,8 cəmət. Neçə eləyəcək? 10,8. Deməli, bu hissəni neçə tapdım? 10,8. İndi 90%-i 10,8 olan ədədi tapıram. 90%-i 10,8-dirsə, bunun 100%-i neçədir? Buradan da uşaqlar x-i tapsaq, bilirik ki, bir dəqiqə. X-imizi tapsaq, uşaqlar, bilirik ki, 10,8-i vurmalıyıq 100-ə, bölməliyik 90-a. Düzdür? Cavabımız eləyəcək 12. Yəni, buradan da sıfırlar ixtisar gedəcək. Cavabımız eləyəcək 12. 10,8-i vururuq 100-ə, bölürük 90-a. Deməli, biz ədədi ortanı neçə tapdıq? 12. İndi, uşaqlar, yenə ədədi ortam 12-dir. Cəm yerinə nə yazacaq? Ədədi ortanı vururam rəqəmlərin sayını. 3 ədədim olduğu üçün neçəyə vururam? 3-ə. Eləyir 36. Buraları silək.
Neyimizə çıxır? 3 2 plus 3 bərabərdir 36. Yenə uşaqlar, birinci 36-dan 3-ünü çıxırıq. Eləyir 33. Onu da bölsək 3-ə eləyəcək 11. Deməli, ya x-lərin üstünə uşaqlar 11-i yazsaq, tam aydın görəsiz. Birinci ədədim 11. İkinci ədədim 11 plus 1, 12. Üçüncü ədədim 11 plus 2, 13. Deməli, mənim ədədlərim 11, 12 və 13-dür. Digəri ilə davam edir uşaqlar. Deməli, 9. 150 ilə 3 ardıcıl tək natural ədədin, ədədi ortasının fərqinin 55%-i 68,75-ə bərabər. Birinci uşaqlar, 55%-i 68,75 olan ədədi tapaq görək. Bu ədədimin mənim 100%-i nə qədərmiş? Yenə sondan başlayıq uşaqlar, x. Buradan da x-i tapsaq. Deməli, 68,75-i vurmalıyam 100-ə, bölməliyəm 55-ə. Düzdür, cavabımız eləyəcək. 125. Deməli, mən ədədimi tapdım neçə? 125. Demək deyir ki, 150-dən, bax, 3 ardıcıl, bax, buranı belə kəsirəm. 3 ardıcıl tək natural ədədin fərqi 125-dir. Onda mən 150-dən də 125-in çıxsam, ədədi ortanı tapacağım. Düzdür. Tez çıxıram. İlə burada çıxaq. 150-dən də çıxsaq 125-ini. Eləyər 25-də. Düzdür. Deməli, mənim ədədi ortam neçədir? 25. İndi gəlin yazaq. 3 ardıcıl tək. 2, 3. 2, 2, 2. Plus 2, plus 4. Çünki bilirik, tək ədədlərimiz 2, 2 artı. Uşaqlar, ədədi ortanı 25 tapdım. Ədədi orta 25-dirsə, cəm yerinə nə yazırıq? Ədədi orta vur, rəqəmlərin sayı. Bu da eləyər. 75. Davam eləyək. Tənliyimizi yenə həmşək kimi quraq uşaqlar. 3, 2, plus 6 bərabərdir. 75. 75-dən çıxırıq 6-sını tərs əməl işləyirik. 69. Onu da böləcəyik. 3 eləyəcək. 23. 23, 23, 23. Ədədlərim neçə olacaq? 23, 25 və 27. Çünki mənə 3 ardıcıl tək ədəd istəyirdi uşaqlar. Davam eləyək. Maraqlı suallar idi bunlar. Sadəcə uşaqlar, diqqətlə bir-bir hissə-hissə həll eləmək lazımdır və diqqətli oxumaq lazımdır ki, cavabımız düzgün alınsın. Ona baxaq. Yeşikdə 100 kq buğda var. Bu mənim uşaqlar yeşiyim olsun. Bunun içində mədə 100 kq buğda var. Yeşikdən 2 kisə buğda götürdüm. Buradan belə 2 dənə kisə buğdanı götürdüm. Yəni bundan çıxartdım. Deyir ki, yeşikdə 2 kisə buğda götürdükdən sonra orada bütün buğdanın 10% qaldı. Bütün buğdam neçədir uşaqlar? 100. Gəlin tez 100-ün 10%-ini tapaq. Neçə eləyəcəli 100-ün 10%? Neçə kilogram edir? 10 kilogram. Deməli, mənim yeşiyimdə nə qədər qalıb? 10 kilogram. İndi uşaqlar fikir verin. 100 kilo idi yeşiyimdə. 2 kisə götürdüm, 10 kilo qaldı. Deməli, mən yeşikdən. Uşaqlar, neçə kilo götürmüşəm? 90 kilogram götürmüşəm da düzdür. 100-dən 90-ın çıxsa mənim qalar. Deməli, mənim bu 2 kisəmin cəmi neçədir? 90 kilo. Bunu bildik. İndi ardına gəlir. Kisələrin birinə, digərindən 4,6 kilogram çox buğda tökdülər. Mənim 2 kisəm var, düzdür. Bu birinci kisə, bu ikinci kisə. İkisində bir yerdə 90-dır. Mənə deyir ki, uşaqlar, birində o birindən 4,6 çoxdur. Onda birinə x qoysam, o birisinə x plus 4,6 deyərəm. Düzdür, yenə tənliyimizdən işləyir. Keçək tənliyimizə. 2, 2, plus 4,6 bərabərdir 90-a. Birinci tənliyinə yazmıyor, hələ sadəcə hesablayaq uşaqlar. 90-dan çıxmalıyıq 4,6-sını. Bir dəqiqə. 90 çıx 4,6.
eləyir. Deməli, ondan 6-sını 4, 89, bu da eləyəcək, 85. 85 tam onda 4, düzdür. 85 tam onda 4-ü də, uşaqlar, neçəyə bölməliyik? 2-yə böləyik. Çünki 2x-imiz var. 2-yə bölsək, neçə eləyəcək? 42 tam onda 7. Deməli, mənim birinci kisəmdə nə var? 42 tam onda 7. İkinci kisəni də tapmaq üçün 42 tam onda 7-nin də üstünə neçə gələcək? 4 tam onda 6. O da bərabərdir. 3, 7, 47 tam onda 3. İkinci kisədə də nə qədər olacaq? 47 tam onda 3. Digəri ilə davam eləyək. Belə şəkil çəkəndə uşaqlar daha aydın görsənir. Və tam hissə modeli bizə həmişə lazım olur. Aha, 11. 2-3 avtomobili 42 ton yük daşımalı idi. Mənim 2 dənə yük avtomobilim var. Bu birinci yük avtomobilim. Bu da ikinci yük avtomobilim. Qısaca avtomobil yazıram bura. Aha. Avtomobillər 20% artıq yük daşıdılar. Uşaqlar nə qədər daşımalı idilər 42? Nə qədər artıq daşıyıblar? 20%. Tez 42-nin 20%-ini tapaq. Neçə eləyəcək? Deməli, bu eləyəcək 84. Onu da böz eləyəcək 8 tam onda 4. Düzdür. Uşaqlar 42 daşımalı idilər. 8 tam onda 4 kilogram ton artıq daşıdılar. Yəni, nə qədər daşıyıblar? 50 tam onda 4. Mən tapdım ki, 2-3 avtomobili bir yerdə 50 tam, onda 4 ton yük daşıyırlar. Bunu bildik. Bu bizim birinci mərhələmiz. Digərinə keçək. Aha. Sonra deyir, birinci avtomobil ikinciyə nisbətən 5-6 ton çox yük daşıyır. Bilmirəm ki, hər ikisinə qədər x qoyuram. Sadəcə mənə deyir ki, birinci ikincidən 5-6 ton çox yük daşıyır. Hər avtomobil neçə ton yük daşıdı? Davam edək. Təlliyimizi yenə quruq uşaqlar. 2-2 plus 5,6 bərabərdir. 50,4. Buradan yenə uşaqlar tərs əməli işləsək. 50,4-dən çıxsam 5,6-sın. Eləyər 8,4. 44,8 düzdür. 44,8-i də 2x olduğu üçün 2-yə bölsək. 22,4. Deməli, İkinci də var 22,4. Birinciyi də tapmaq üçün 22,4-ün üstünə neçə gələcək? 5,6. Bu da eləyəcək 28 ton. Deməli, birinci yük ikinci yük maşını 22,4 ton, birinci yük maşını isə 28 ton yük daşıyır. Sonuncu sualımıza baxaq uşaqlar. Aha. 12. Düz bıçaqlı paralelepiped şəklində olan kisənin uzunluğu yazaq. Uzunluğu 3,2 metr. Eni. Eni uzunluğunun 50%-i. Biz demişik uşaqlar 50% nə deməkdir? 2-yə bölmə, düzdür? 50% görəndə 2-yə böl. 25% desə 4-ə bölmə deməkdir. Tez 3,2-ni bölsək 2-yə. Bu da eləyər 1,6 metr. Bunu da bildik. Davam eləyək uşaqlar. Hündürlüyü 1,5 metrdir. Bu çənin həcminin 40%-i qədər su tökdülər. Deməli, mən birinci çənin həcmini tapmalıyım. Biz də bilirik ki, uşaqlar, çənin həcmini necə tapırıq? N, yəni 1,6 vurulsun uzunluq, o da vurulsun hündürlük. O da bərabərdir. 1,6-nı vursaq 3,2-yə, onu da vursaq uşaqlar 1,5-ə, eləyəcək 7,68 kub metr. Deməli, mənim çənimin həcmi 7,68 kub metrdir. Deyir, bu çənin, yəni 7,68 kub metrin 40%-i qədər, 40%-i qədər ora su doldururlar. Onda bir dəqiqə uşaqlar. Vuraram 40-a, bölərəm neçəyə? 100-ə. O da bərabərdir. 7-dən 168-i 40-a vurub
100'e bölse eləyəcək uşaqlar. 3 tam 1000'de 72 kub metr. Məndən cavabı nə ilə istəyir? Litrlə. 3 tam 1000'de 72 kub metrdə litrə çevirsək, 1000'e vırsaq eləyər. 3072 litr. Düzgün cavabımız olur. 3072 litr. Yəni 1000'e vurub tapırıq uşaqlar. Uşaqlar, səhvi 207-7'deki tapışırıqla bağlı. Hər hansı bir sualınız olsa, ya hansısa misalın həllini başa düşməsəz, şərh bölməsində qeyd eləyə bilərsiniz.